Cushing sindromu daha çox genetik mənşəli olduğu bilinməkdədir. Səbəbini tam bilmədiyimiz üçün qarşısını almaq da çox zaman əlimizdə olmur. Çünki Cushing sindromu yaranmasında daha çox xoş xasiyyətli adətən törəmələr, düyünlər, adenomlar olur. Bunlar böyrək üstü vəzdə, hipofiz vəzində, bəzən də ağciyərlərdə daha çox ektopik dediyimiz Cushing, bunlar daha çox kanserlər xərçəng şəklində təzahür edir. Meydana çıxan kortizol hormonunun artıqlığı ilə gedən bir xəstəlikdir. Cushing sindromunun bilinən daha çox səbəbi eksogen Cushingdir. Yəni bu kənardan alınan dərman maddələrinin təsirindən medikamentoz, yəni qəbul olunan dərmana görə yaranmış Cushing xəstəliyidir. Misal üçün xəstədə revmatizma xəstəliyi vardır və yüksək dozada hansıdır yaxud da bir oynaq sümük xəstəliyi vardır, dəri xəstəliyi vardır, steroid almaq məcburiyyətindədir. Steroid isim verdiyimiz dərmanlar əslində orqanizmdə olan kortizol hormonunun sintetik analoqudur. Bunlar amma əsas xəstəliyə o qədər faydalı olur ki, biz dərman dozlarını kontrol edərək nəzarət altında alına biləcək bir Cushingi də qəbul etmək məcburiyyətində qalırıq. Həkimlər üçün daha çox maraqlı olan endogen Cushingdir. Bunun hipofizar mənşəli, biz buna Cushing xəstəliyi deyirik, böyrək üstü vəz mənşəli, burada olan adenomlara, düyünlərə bağlı bəzən bunlar xərçənglər də ola bilər və ektopik Cushing formaları var. Bunun tam səbəbini düyünlərin yaranması, onkoloji xəstəliklərin hamısında olduğu kimi çox səbəblidir, polietiyolojidir, yəni çox səbəblidir, tam bilmirik. Genetik yaxınlığın olmağı, hüceyrələrdə yəni olan bir mutasiya, gen dəyişikliyinə bağlı orada yaranan düyünlər və həmin hüceyrələrinin gərəkməyən yerdə, lazım olmayan yerdə artıq hormon istehsalına etməyə səbəbindən yaranır. Kortizol əslində qalsa həyat hormonudur, stres hormonumuzdur, bizi stresə adaptasiya edən bir hormondur. Kortizol olmayan yerdə həyat olmaz, amma hər şey təbii ki qədərində gözəldir. Artmış kortizol istehsalı Cushing xəstəliyinin əsas səbəbidir.